Azər sözünlə başlayan bütün iri vergi ödəyiciləri əslində illər boyu dövlət büdcəsindən astronomik dotasiyalar alıblar, illər boyu büdcəyə borçlu qalıblar. Ancaq təəssüflə qeyd etməliyəm ki, onlar iqtisadi əsası olmadaraq belə qiymətləri, tarifləri artırırlar. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamil Emindir. Bugünkü qonağım isə keçmiş deputat, iqtisadçı, hörmətli Nazim Bəydəmlidir. Nazim müəllim, xoş gördük sizi. Təşəkkür edirəm dəvətə görə. Mən təşəkkür edirəm. Nazim müəllim, bilirsiniz ki, bu günlərdə Tarif Şurası qazın və elektrik enerjisinin qiymətinin qaldırılmasıyla bağlı qərar verdi. Bir ictimai xadim kimi, sahibkar kimi necə düşünürsünüz? Əhalinin durumu bu qiymət artımına adekvatdır mı? Çox təəssüf edirəm ki, mən də o şəxslərdənəm ki, məcbur qalırıq karbohidrogen ehtiyatlarının zəngin olan ölkənin vətəndaşı olaraq, həm də orta statistik Azərbaycanlıların yaşam tərzindən biraz da artıq imkanı olan şəxs olaraq belə qiymət artımından şikayətlənmək məcburiyyətində qalır. Yəni, faktiki olaraq vətəndaşların çoxluğunun səsi olaraq sosial şəbəkələrdə müxtəlif təbii ki, statuslar yazırıb, hökumətə yaxın və yaxud yaxın olmayan kütləvi informasiya vasitələri deyək ki, aracılığı ilə, onların vasitəsi ilə müxtəlif mesajlar veririk. Ki, hökumət belə işləsə, belə çalışsa, təbii ki, həmi dövlətə xeyir verə bilər, həmi də vətəndaşlar narazı qalmazlar. Onların sosial siyasəti və digər siyasətləri, iqtisadi, sosial və digər sahələrdə apardığı və göstərməkdə olduğu islahatlar əslində vətəndaşlara ziyan verməz, onların vəziyyətini yüngülləşdirər. Ancaq çox təəssüflə qeyd etməliyəm ki, bütün bunlara rəğmən bizim və digər həmkarlarımızın tövsiyələrinə zidd olaraq hökumət deyək ki, daha çox cərimə iqtisadiyyatı ilə büdcə gəlirlərini artırmaq istəyir. Eyni zamanda daha çox tariflərin artırılması ilə, eyni zamanda bu və ya digər formadan qiymətlərin dırnaqarası tənzimlənməsi ilə dövlətin əslində iqtisadiyyata müdaxiləsi olmadığı şəraitdə davranmaq əvəzinə əksini edir və müxtəlif qurumlar yaradır, bürokratik aparatları genişləndirir, onların idarə etmə xərclərini artırır və nəticə etibarilə bunları çıxardılması üçün, yəni o xərclərin qarşılanması üçün həmin dövlət şirkətlərini, hansı ki, kommunal xidmətlər təklif edir vətəndaşlarımıza, onların idarəçiliyini daha da təkmilləşdirmək əvəzinə, onların menecerlərinin izafi xərcləmələrini, belə deyək ki, vətəndaşlara yüklüyürlər. Və mən qeyd etməyə məcburam ki, ən təbii ki, bütün dünyada, bütün ölkələrdə ən nizam-intizamlı ödəyicilər vətəndaşlardır. Yəni, kommunal xidmətləri onlar alternativ yoxdursa, bu şirkətlər dövlət insarındadırsa, təbii insarçılardır, bilirsiniz, Azəri Qaz olsun, Azəri Enerji, Azəri Işıq, Azəri Su, Azər sözünlə başlayan bütün iri vergi ödəyiciləri əslində, illər boyu dövlət büdcəsindən astronomik dotasiyalar alıblar, illər boyu büdcəyə borçlu qalıblar. Ancaq təəssüflə qeyd etməliyəm ki, onlar iqtisadi əsası olmadaraq belə qiymətləri, tarifləri artırırlar. Və vətəndaş təbii ki, həmin xidmətlərdən yararlanmalıdır, məcburiyyət qarşısındadır. Və o ödəmədikdə onun ışığını, suyunu, qazını kəsirlər və məcbur olur borca xərcə girərək onları qarşılamağa. Ancaq bu, həmin vətəndaşın orta aylıq əmək haqqına uyğundurmu? Yəni, bu tariflər. Hökumət bu tarifləri qaldıran zaman və elan edən zaman bütün bunları araşdırıbmı? Müstəqil auditorlar yoxlayıblarmı ki, bunların xərcləri nə qədərdir? Azərsunun, Azərqazın, Azərenerjinin, Azərışığın. Bunların xərcləri deyək ki, bu tariflərə uyğundurmu? Əsas nədir ki, qaldırmağa? Yəni, müxtəlif açıqlamalar olur ki, güya dünyada qiymətlər, qonşu ölkələrdə tariflər bahadır və biz onu bahalaşdırmaq məcburiyyətindəyik. Bu, vətəndaş üçün qəbul olunmazdır. Və mən də digər iqtisadçılar da
həmin ölkələrdən misallar gətiririk və qeyd edirik ki, yanacaq necə digər ölkələrdə, yəni karbohidrogen ehtiyacları olan ölkələrdən də misal gətiririk, müqayisə edirik. Oradakı ortaq əmək haqqını götürürük və belə əmək haqqı ilə Azərbaycan vətəndaşı nə qədər həmin xidmətdən yararlana bilir? Yəni bunu misallarla çəkirik, ancaq hökumət bir qulağından alır, o biri qulağına buraxır. Yəni beləliklə, əslində izafi xərcləri hökumətin, belə demək olsa, müxtəlif qurumlar yaradaraq büdcə xərclərini şişirtdiyi, yəni idarə etmə xərclərini artırdığı bir zamanda o xərcləri haradan götürür? Deməli, tariflərdən, tarifləri artıraraq ölkəyə gömrük siyasətini, belə deyək ki, daxil olan malların, xidmətlərin qiymətini bəyənləmə qiyməti adı altında artıraraq süni qiymət artımı yaradır. Süni qiymət artımı anlayışı ümumiyyətcə bazar iqtisadiyyatında yoxdur. Bu süni qiymət artımını yaradan tariflər vasitəsilə hökumətin tarif şurası eyni zamanda idxal bəyənləmə qiymətini tətbiq edilməklə gömrük komitəsi. Çünki Azərbaycan əslində idxaldan asılı ölkələrdən biridir və ölkəyə bu mallar idxal olunur. Və nəticə itibarilə biz iki dəfə qiymət artımını yaşamış olduq. Nazım əm, hökumət rəsimlərinin öz argumentləri var ki, məsələn, Azərqaz İstisalat Birliyinin baş direktoru Ruslan Əliyev mətbuata çıxmamasında qeyd edib ki, qiymət artımının obyektiv və subyektiv səbəbləri var. O bildirib ki, istehlakçı sayının çoxalması dövlətin xərclərinin artmasını qaçılmaz edir. Digər səbəb isə qaz və qaz avadanlıqlarının bahalaşmasıdır. Bəs sizcə hökumət rəsmisinin bu argumentlərinin bir əsası var mı? Mən hesab edirəm, təbii ki, o xidmət göstərən şirkətlərin rəhbərləri, dövlət şirkətləri bayaq dediyim kimi, bunların hamısı istehsal xərclərinin artırılması ilə bağlı açıqlamalar verirlər. Ancaq bu günə qədər, bu gündə daxil olmaqla, bu qurumlarda müstəqil auditorlar yoxlamalar aparmıqlar. Və belə dırnaq arası illik hesabatlarını təsdiq edən auditorlarda onlardan asılı olduğuna görə bu qiymətlərin şişirdilməsinə göz yumurlar. Və nəticə itibarilə biz bilmirik ki, maya dəyəri nə qədərdir. Biz dolayısı yolla sübut edirik ki, yaxşı, qazla bağlı məsələdə, ölkə əhalisinin təqribən qaza olan ehtiyacı 4,5 milyard kubmetr. Və BP və digər konsorsium üzvlərindən, yəni əsrin müqaviləsi çərçivəsində səmt qazının alınmasını bilirsiniz ki, bunlar pulsuz verilir Azərbaycanın həmin əsrin müqaviləsinə əsasən, o kontrakta əsasən. Və bu qazın əhaliyə çatdırılmasının hansı xərcləri var? Nəqliyyat xərcləri. Yəni bu qədər təbii ki, əgər siz turbanı, yəni belə deyək ki, insanların başa düşəcək tərzdə qeyd edim, yəni o boruları siz faktiki qiyməti olan 2000 manatdan almaq əvəzinə siz onu müxtəlif şirkətlər vasitəsilə 6000-ə belə demək olsa rəsmiləşdirəcəksinizsə, təbii ki, bunun qiyməti artacaq. Eyni zamanda həmin sayğaçları ildə bir neçə dəfə dəyişəcəksinizsə və onların qiymətlərini dırnaq arası tənzimləyəcəksinizsə öz xeyrinizə və bu satın almalar şəffaf olmadıqca onun maya dəyərini hesablamaq mümkün deyil. Necə olur ki, digər ölkələrdə həmin qazın istismar xərcləri və deyək ki, nəqliyyat xərcləri gəlib 50 dolları ötmür. Azərbaycanda bu niyə həmin İstehsalat Birliyinin rəhbərinin və digərlərinin məlumatına görə Azərbaycanda 80 dollardan yuxarı olub və illər boyu bu qiymət arta-arta gedir. Necə olur? Yəni, bunu bir izah eləsinlər və bölgə ölkələrinə nisbətən Azərbaycanda həmin satılan məhsulların, deyək ki, dövlət tərəfindən satılan həmin xidmətlərin qiyməti niyə şişirdilir? Yəni, bunun səbəbi müxtəlif jurnalist araşdırmaların mövzusunda açıq-aşkar göstərilir. O qurumların rəhbərlərinin və digərlərinə yaxın olan şəxslərin mal mülkünə varidatlarına açılmış və fəaliyyət göstərən Azərbaycan daxilində və xaricdə olan şirkətlərinə siz baxdıqda o vəsaitlərin necə qazanıldığını, necə maya dəyərinin şişirdilməsinin siz şahidi olacaqsınız. Və jurnalist araşdırmalarında bu deyək ki,
Blogger Mehman Hüseynov'dan elə təkcə ondan sitat gətirmək bəsdir ki, onun göstərdiyi həmin villaların sayından və Sokar'ın rəhbərliyində olan şəxslərin, yəni o cümlədən Azəri Qazın və digərlərinin, Azərsunun, yəni hamısına ki, dövlət şirkətləri əslində əgər vətəndaşa xidmət göstərirsə, deməli onun göstərdiyi xidmət maya dəyərindən ciddi fərqlənməməlidir. Yəni bütün dünyada bu belədir. İqtisadçılar gözəl bilirlər ki, deyək ki, bir xidmətin maya dəyəri, bir məhsulun maya dəyəri nə qədərdirsə, onun bazarın Azərbaycanda tələb təklif varsa, başqa bir alternativ yoxdursa, deməli onun bazarda monopol qiymətə satmaq məcburiyyətində qalır vətəndaşa. Yəni vətəndaş demək olar ki, onu məcbur olur almağa. O da əgər nəzarət yoxdursa, həm ictimai nəzarət yoxdur burada ki, bu şəxslərin özləri üzərindən nəzarət yoxdur və bu və digər dövlətlərdə, offshore-larda milyardlarla vəsait ortalığa çıxanda Azərbaycan mənşəli. Deməli bu oğurluq vəsaitlərdir. Bunlar da həmin dövlət şirkətlərinin rəhbərliyinin və rəhbərliyinə yaxın olan şəxslərin sizdən, bizdən, vətəndaşdan o tariflər vasitəsilə çıxartdığı, əslində maya dəyərinə şişirdərək saldığı və müxtəlif şirkətlər vasitəsilə mənimsədikləri vəsaitlərdir. Nazım əm, özür istəyirəm, bu mənimsənilən vəsaitləri niyə bu tariflərlə belə deyək, əvəz etmirlər? Xalqın cibindən bu pulu çıxmağa çalışırlar ki, həmin bu məmurların siyasını çıxardıb onlardan bu bahalaşmanı çıxmaq olmazmı ki, bu əhali sayının artmasından izah edirlər bu bahalaşmanın bir səbəbindir? Əhalinin sayının artması bu demək deyil ki, bunlar daha çox xidmət göstərirlər, daha keyfiyyətli xidmət göstərirlər. Bizdə Azərbaycanda həmin verilən xidmətlərin həm səviyyəsi, həm kəmiyyəti, həm keyfiyyəti vətəndaşları qane etmir. İllər boyu biz müşahidə etdiyimiz odur ki, vətəndaşlar fasilələrdən şikayətçidirlər. Məsəl üçün, elektrik enerjisinin kəsintilərindən. Yəni, mən də siz də Bakı şəhərində yaşayırsınız və Bakı şəhərində nə qədər elektrik kəsintilərinin mütəmadi olaraq baş verdiyini siz xəbərdarsınız. Eyni zamanda həmin elektrik enerjisinin istehsalı üçün Azərbaycanda təbii ki, verilən yəni istilik elektrik stansiyalarına mazut və qaz Azərbaycanda istehsal olunur. Biz digər ölkələr kimi onu idxal etmirik ki, deyək, onun maya dəyəri yuxarı olsun. Eyni zamanda əsas enerji təminatımızı keçirən Mingəçevir su elektrik stansiyasıdır ki, orada da bu təbii sudan istifadə olunur, turbinlərin və onların işlədilməsində nə qədər xərc çəkilir ki, əlavə, yəni bunun maya dəyəri şişir. Yəni digər ölkələrdə, məsəl üçün, hətta belə atom elektrik stansiyaları olmayan ölkələrlə müqayisə etdikdə, keçmiş ölkələrdə, yəni orada da elektrik enerjisinin maya dəyəri bizim vəsaitlə təqribən 3 qəpikdən yuxarı deyil. Ancaq mütəmadi olaraq Azər Enerji elan edir ki, mənim elektrik enerjisinin maya dəyəri əvvəllər elan edirdi 4-5 qəpik. İndi də daha da yuxarı qaldırır və əsaslandırır ki bunu. Çünki həmin vəsaitlərdən mənimsənilir. Yəni, o təbii ki, 100 qram şərti elektrik yanacağı 1 kilovatı istehsal edilmək üçün nə qədər vəsait deyək ki, xərclənir? Bunu heç vaxt açıqlamırlar. Və nəticə itibarilə müxtəlif mənbələrdən biz məlumat alırıq ki, təbii ki, hər kilovat saata istehsal xərcləri ciddi artırılmaqla mənimsəmələr baş verir və bu mənada Azərbaycanda elektrik deyək ki, təchizatı da normal vəziyyətdə deyil. Deməli, paylayıcı şəbəkələr də doğru işləmir. Bütün bunların hamısını mənimsəyiblər bir yerə, bir mərkəzdən və nəticə itibarilə bizim elektrik təsərrüfatımız da bu gündədir. Çünki yol təsərrüfatından ikinci yerdə elektrik enerjisinin istehsalına yatırılan investisiyalar Azərbaycanda öncüllüklə ildə təqribən 1,2 milyard daha çox dollar vəsait xərclənir 10 illər ərzində. Deyək ki, xərclənən vəsaitləri biz ümumiləşdirsək görərik ki, Azərbaycan dövləti büdcə vəsaiti hesabına, eyni zamanda xarici maliyyə institutlarından aldığı
kreditlər hesabına, həm enerji təsarifatına, həm qaz təsarifatına kifayət qədər böyük vəsait xərcləmişdi. Və indi elan edirlər ki, elektrik təbii ki, təmin olunub 100% güya bütün yaşayış məntəqələrində. Eyni zamanda deyirlər ki, 96% qazla, təbii qazla təminat baş verir. Ancaq yaşayış məntəqələri üzrə siz istənilən rayonu araşdırmış olsanız, görərsiniz ki, orada 70%-dən yuxarı deyil. Yəni, qazla təminat. Və necə olur ki, Rusiya kimi dövlət həmi qaz ixracatçısı, ən böyük qaz ixracatçısı, o etiraf edirlər ki, onlar rəsmi statistikalarda hərdən şişirdilir. Cəmi cümü 70% onlarda qazlaşdırılır. Yəni, ölkə üzrə. Necə olur ki, bizdə 96% olur. Və bu görünüş, bunların hamısı şişirmə rəqəmlərdir. Və nəticə itibarilə dediyimiz kimi ola bilər ki, müxtəlif kommersiya obyektlərinə verilən, yəni parniklər olsun, digər yerlərə verilən qaz və digər ki, elektrik enerjisi və ləfisayr onları da hansı adla rəsmiləşdirirlər. Və mən bir dəfə bir neçə il bundan qabaq Nardaran hadisələrindən sonra mən buna diqqət yetirdim. Nardaran kəndinin güya elektrik enerjisinə olan borcu az qala Gədəbəy kimi rayonundan o istehlak etdiyi elektrik enerjisinin ən azı 3-4 dəfə çox idi. Mən bu diqqətimi çəkdim, mən sual elədim ki, necə olur ki, bir kənd, bir rayonun, ümumiyyətlə orada da təsərrüfatlar, kəndlər daha çoxdur, 100 min əhalisi olan bir rayonun istehlak etdiyi enerjidən bir neçə dəfə çoxdur. Həm də bu borclar yarar. Yəni, bunu süni borclar yazmaqla, yəni zamanında, bu bir daha sübut olundu ki, deyək ki, rəqəmlər hər tərəfli şişirdilir. Yəni, bizim problemimiz ölkə olaraq korrupsiyadır və belə demək olsa, dövlət şirkətlərinin normal idarə edilməməsidir. Ona görə heç də təsadüfi deyil ki, ölkə başçısı bir neçə il əvvəldə yerli televiziyaların müsahibələrində həmin dövlət şirkətlərini ciddi tənqid etmişdir. Və Azal olsun, Sokar olsun, Azərqaz olsun, Azərsu olsun, yəni bu şirkətlərin dövlət investisiya xərclərindən çoxlu vəsait aldığını astronomik rəqəmlərlə, eyni zamanda xarici maliyyə institutlarından borc aldığını, ancaq bunların geri qaytarılmadığını, əslində sonradan vətəndaşlara və dövlət büdcəsinə yük olduğunu deyil. Və bunların üzərində müşahidə şuraları yaradıldı və biz ümid edirdik ki, bu müşahidə şuraları həqiqdən də onların xərclərinə nəzarət edəcək, eyni zamanda onların deyək ki, gəlirlərinin optimallaşdırılmasına çalışacaqlar. Ancaq optimallaşdırmanın yolu nə cür seçilir? Yəni, bu yol doğru deyil. Tarifləri artırmaqla optimallaşdırmaq olmaz. Sən onun xərclərini saf çürük eləməlisən ilk növbədə. O xərcləri azaltmalısan. Yəni, paralel qurumlar yaradaraq dövlət idarəsinin xərclərini artırırlar. Eyni zamanda dövlət şirkətlərinin, rəhbərlərinin zamanında xərclədiklərini, müxtəlif şirkətlər vasitəsilə o tenderləri, dırnaq arası, kağız üzərində keçirərək mənimsədikləri sonradan əhalinin belinə yüklənir. Yəni, bunun adı budur, qısaca olaraq. Nazim mən bayaq dediniz ki, müstəqil auditorlar düzgün hesabat vermirlər. Müstəqil auditor adından göründüyü kimi müstəqildirsə, onlar bəs niyə düzgün hesabat vermirlər? Yəni, bunu qeyd edim ki, korporativ idarə etmənin əsas qayələrindən biri ondan ibarətdir ki, təbii ki, səhmdar cəmiyyətlər, böyük şirkətlər, dövlət şirkətləri auditə cəlb olunsun. Yəni, ictimai vəsaitlər nəzarət edilməsi üçün ölkədə bir neçə qurum var. Ondan əlavə də beynəlxalq audit şirkətləri var ki, Azərbaycanda fəaliyyət göstərir. Yəni, Hesablama Palatasıdır, Maliyyə Nazirliyidir. Bunların birbaşa səlahiyyətindədir ki, bu dövlət şirkətlərinin eyni zamanda təbii ki, vergilər xidməti vasitəsilə onun vergi ödənilişini yoxlamaq olur. Və nəticə etibarilə mən xatirinizdə bir məsələni salım ki, 2012-ci ildə beynəlxalq audit şirkətlərindən biri Beynəlxalq Bankda yoxlama apararkən bunu mətbuata sızdırılmışdı. Ancaq onların da qarşısında belə bir tələblər qoyurlar ki, əgər siz bizim rəqəmləri ictimaiyyətə açıqlasanız, təbii ki, gələn sizdən müqavilə bağlamayacaq. Yəni, onda da həmin beynəlxalq şirkətlər əslində bir korrupsiyanın bir sxeminə çevirirlər, o beynəlxalq audit şirkətlər. Siz araşdırıb görsəniz ki, neft şirkəti də başda olmaqla, neft fondu da, digər qurumlar da, böyük şirkətlər, hansı ki, dövlət şirkətləri, onların auditləri eyni şəxslərdir.
eyni şirkətlər beynəlxalq olsa yerdə durur. Yəni belə sürücü olan da rüşvətlə ələ vururlar. Təbii ki, qarşılıqlı anlaşma var. Çünki o beynəlxalq şirkət orada 10 milyonlarla vəsait qazanır. Yəni onları da deyək ki, gizlədir. Yəni bu korporativ idarə etmə olmayan yerlərdə nəzarət olmayandan sonra istər beynəlxalq adi şirkət olsun, istər yerli olsun. Onlar onsuz anlaşmaya gedəcəklər. Bu mənada vacib olanı odur ki, məmurun üzərində ictimai nəzarət mümkün olsun. Biz nə zamana ki, o zamana qədər ki, biz həmin məmurların üzərində ictimai nəzarət həyata keçirə bilmirik cəmiyyət olaraq və siz ictimaiyyət olaraq və kütləvi informasiya vasitələri olaraq, yəni gəlir deklarasiyası, əmlak deklarasiyası yoxdur, tətbiq olunmur. Onlar mənimsəyəcəklər və təbii ki, o digər şirkətlərlə də anlaşmaya gedəcəklər. O zaman dediyim kimi, o sızdırılan məlumatdan sonra həmin şirkəti kənarlaşdırdılar, digər şirkətlə müqavilə bağladılar. Yəni onlar da öz aralarında rəqabət aparırlar, təbii ki. Dediyiniz vaxt bu İsmail nəzarətini niyə həyata keçirə bilmirik? Özünüz, siz də bilirsiniz ki, prezident dəfələrlə İsmail nəzarətinin olmasını vurğulayıb ki, məmurlar, qurumlar üzərində İsmail nəzarət vacibdir. Bu halda bu bizim xalq olaraq xarakterimizdən, dünya görüşümüzdən müraciət edir. Xeyr, xalqın burada heç bir günahı yoxdur. Təbii ki, xalq ictimai nəzarəti və öz hakimiyyətini nə cür həyata keçirir? Qanunvericilik hakimiyyətində, Milli Məclisin üzvlərini seçməklə. Ancaq bu seçimlə xalq kənarlaşdırılır. Yəni son seçkilər də onu sübut etdi ki, asanlaşdırılmış mandat verilən, deputat adına fəaliyyət göstərənlər heç bir xalqın təmsilçisi ola bilməzlər. Və təbii ki, xalqın hakimiyyəti seçmək imkanı olmadıqda, həmin deputatlar da xalqın adından o ictimai nəzarəti həyata keçirə bilmirlər və Hesablama Palatası da Milli Məclisin orqanı olmağına baxmayaraq, heç bir deputatın ona deyək ki, göstəriş vermək və yaxud yazılı sərəncam vermək imkanı yoxdur ki, filan yeri yoxlasın, filan yerdən həmin əmlakların olmasını və digərlərini müəyyən etsin. Bu baxımdan həmin deyək ki, ictimai nəzarət, əgər Milli Məclisin deputatları seçilməyiblərsə, onlar ictimaiyyətdən və xalqdan asılı deyillərsə, deməli onlar heç bir nəzarəti həyata keçirə bilməyəcəklər və onlar seçən şəxslərdən asılı vəziyyətdə düşüblər. Bu mənada mən hesab edirəm ki, ictimai nəzarəti həyata keçirmək üçün ilk növbədə Milli Məclis legitim, tanınan və xalq tərəfindən qəbul olunan bir orqana çevrilməli. Siz bilirsiniz ki, sosial şəbəkənin aktiv istifadəçisisiniz, yəni bu cəmiyyətin bir güzgüsüdür. Hər hansı bir deputatın hər hansı bir sözü təbii ki, lağlağı ilə qarşılanır və onu qeyri-ciddi qəbul edirlər və bu mənada əgər dövlət başçımız həqiqətən də ictimai nəzarəti istəyirsə, onda bu parlament buraxılmalıdır və proporsional əsaslarla referendum keçirildikdən sonra proporsional əsaslarla siyasi institutların inkişafına şərait yaradılmalıdır ki, cəmiyyət təbii ki, hökumət orqanları üzərində, o cümlədən korrupsiyonel məmurlar üzərində nəzarət həyata keçirə bilsinlər və şəffaflansın iqtisadiyyat da, sosial siyasət də və digərlər. Yəni, bu ictimai nəzarət yoxdursa, deməli, bundan biz kimə şikayət edirik? Lala dediniz, bu günlərdə elə Tahir Kəriminin parlamentdə çıxışı zamanı bir ifadəsi yadıma düşdü ki, onsuz da bizi saymırlar, sözümüzü nəzərə almırlar, qiymətlərin qaldırılmasından bağlı etiraz edirik, uşaq pulu tələb edirik, hansı naziri söz deyirsən heç reaksiya vermir, dedi. Bundan sonra isə bu qiymət artdı. Həmin Tahir Kəriminin bu ifadəsi bu qiymət artımına görə bir lağlağıya çevrildi ki, siz danışandan sonra bu qiymətlər qalxdı. Niyə danışırdınız deyə? Yəni, bu cür ifadələr yazılır sosial şəbəkədə. Bu deputatların bu cür danışmasının əhəmiyyəti yoxdursa bu halda danışmağın bir adı qalır mı? Parlament danışmaq yeridir. Parlament siyasət meydanıdır. Ancaq görürsünüz ki, parlamentin üzvlərinin əksəriyyəti mən siyasətlə məşğul olmuram deyərək ifadə edirlər. Bəziləri əksəriyyəti müsahibələrdən yayılırlar. Çünki doğru dürüst suala cavabları yoxdur. Və əslində onların necə seçilməsi, yəni çünki siz bilirsiniz ki, seçkilərə çox az adam gəlir. Yəni adamlar artıq seçkiyə də inamə etibarını itiriblər və təbii ki, 10-15% aktivliyi olan yerlərdə əgər 60-70% aktivliyi yazılırsa və siz də şahidsiz,
Azərbaycanın bölgələrində qeydiyyatda olanların təqribən 60% öz daimi qeydiyyat yerlərində yaşamırlar. Və bunlar Bakıda, Bakı ətrafında. Onlar da bu seçki proseslərindən təbii ki, kənarda qalıblar və miqrasiya siyasəti, yəni daxili miqrasiya çox kəskindir və regionların tarazlı inkişaf etməməsi də bu səbəblərdəndir. Və bir çox səbəblər var ki, Azərbaycanda bahçılığı həm də bazarlarda, marketlərdə bazarlığı şərtləndirən ölkənin urbanizasiyanın qeyri deyək ki, adekvat olmasıdır. Yəni, urbanizasiya çox sürətlə Azərbaycanda inkişaf edib, kənd əhalisinin mütləq əksəriyyəti demək olar ki, daimi qeydiyyat yerlərində yaşamırlar və Bakıya axışmaqda da davam edirlər. Yəni, bunun qabağını almağın bir çox iqtisadi yolları var. Çox təəssüf edirəm ki, bu yollar işlənilmir. Bu problemlər ictimai müzakirə edilmir və dediyiniz kimi lağlağı mövzuları hətta televiziya ekranlarına çıxır və ciddi işlər aparılmır. Yəni, bu mənada cəmiyyət həm də bundan itirir. Yəni, digər ölkələrin, deyək ki, hətta belə bizə xoş gəlməyən ölkənin belə, Rusiyanın, bu mənada bizə vətəndaşlar olaraq biz hələ də Rusiyanın o totalitar rejimindən, yəni Sovetdən qalmış bir ənənəsindən biz yenə əziyyət çəkirik. Yeri gəlmişkən tamaşaçılarımıza Müstəqillik gününün bərpası günü münasibəti ilə təbrik edirəm. Bayramımız mübarək olsun və bizim tamaşaçılar. Belə bayramları da artıq qeyd etmirlər. Çox təəssüf edirəm ki, bütün bunların hamısı gətirib ona çıxardır ki, biz o ölkələrin müxtəlif kütləvi informasiya vasitələrindən, əsas olaraq televiziya ekranlarının ölkənin daxilində baş verən müxtəlif hadisələrin şərhini görürük, müzakirələrini görürük. Elm adamları, bilim adamları, deyək ki, kütləvi informasiya vasitələrinin nümayəndələri, daha çox Rusiya və Türkiyə kanallarından belə məlumatlar alır bizim vətəndaşlar. Ancaq bizim televiziya ekranlarından bunu kimisə çıxardıb, kimisə tərifləməklə, yəni hökumətin atdığı addımları göyləri qaldırmaqla və qiymət artımını, qiymət dəyişikliyi kimi təqdim etməklə və bunu əsaslandırmağa çalışmaqla keçinən bir çox dırnaqarası millət vəkilləri var. Yalanlarla üzr istəyən nağıl danışırlar. Hə. Bu bir dəyişiklik kimi. Çox dırnaqarası millətə vəkillik edənlər var və ekspertlər və digərlər var. Yəni, bunu malalamağa çalışan. Yəni, bu təbii ki, qiymət artımı istənilən iqtisadiyyatda təzadlıdır, problem yaşadır və zəncirvari reaksiyaya səbəb olur. Tarif siyasəti deyək ki, bütövlükdə hökumətin əlindədir. Bazar instrumentləri Azərbaycan iqtisadiyyatına təsir etmək mexanizmləri yoxdur və beləliklə Azərbaycan iqtisadiyyatının əsas aparıcı sektorları sənaye və digər neft sənayesindən bağlı olduğuna görə burada olan hər hansı bir gücü dəyişirlik insanların həyatını dırnaq arası demək olar ki, qaraldır. Nə mənada qaraldır? Onların ciddi sosial deyək ki, iqtisadi münasibətlərinə, sosial həyatına mənfi təsir göstərir. Yəni, bunu hökumət bizdən daha yaxşı bilir. Əgər bilirsə, bunu niyə belə addımlar atır? Bilir ki, ölkədə işsizlik çox yüksək səviyyədədir. 30%-dən yuxarıdır ölkədə işsizlik, ancaq hökumət onu göstərir 6,4%. Bilir ki, yoxsulluq yüksək həddədədir, onu göstərir 5%. Yəni, statistika doğru işləmir. Yəni, iqtisadiyyatı normal idarə etmək üçün, iqtisadi siyasəti, sosial siyasəti normal aparmaq üçün ilk növbədə bilmək lazımdır ki, ölkənin vəziyyəti nə gündədir? Yəni, mövcud durumu nə gündədir? Ondan sonra da müxtəlif proqramlar qəbul edilərək, təbii ki, hər hansı bir sahəni stimullaşdırmaq olar, hər hansı bir iqtisadi fəaliyyəti artırmaq olar. Yəni, iqtisadi fəaliyyəti necə artırarsan ki, ölkədə bank faizləri dünyada analog olmayan faizlərlə ölçülür. Yəni, 15-20% biznes krediti mi olar illik? Yəni, qonşu ölkələrdə, digər ölkələrdə ipoteka ilə bağlı, bütün institutlar normal işlədiyi şəkildə hamı gözləyir ki, dövlət büdcəsindən nə salınsın. Yəni, bütün dövlət idarəçiləri, dövlət idarət etməsində olan şəxslər, bütün şirkət rəhbərləri və dövlət qurumları rəhbərləri sadəcə dövlət büdcəsindən nəyisə qopartmaq, öz şirkətləri və yaxınları vasitəsilə onun əhəmiyyətli bir hissəsini mənimsəmək və kənarda o şəxsi bizneslərini qurmaqla məşğuldurlar. Yəni, Azərbaycanda reallıq budur. Yəni, normal olaraq, normal mənada bazar instrumentləri işləmir və adını bazar iqtisadiyyatı qoymuş olsaq da belə, bazar instrumentləri işləmədiyinə görə qiymətlər optimallaşa bilməz.
Qiymətlər optimallaşmırsa vətəndaş bundan narazı qalır. Vətəndaş əlavə vəsait qazanmağa insarçılıq imkan verilir. İstehsal sahələri olsun, digər olsun, mərkəzləşdirilib bir soy, hətta belə aqrar sektorda müxtəlif aqrar firmalar yaradılaraq dövlət mülkiyyətində olan torpaqların onlara verilməsi, resursların, həm də kredit resurslarının, ucuz resursların onlara verilməsi və digər sahibkarların kənarda saxlanılması yenə də məmur sahibkarlığının inkişafına gətirir. Məmur sahibkarlığın bir növ, təbii ki, bazar araşdırılması olmadan, yəni o riski göz önünə gətirmədən, başlanırsa hər hansı bir biznes layihəsi, təbii ki, o sonunda mütləq məhkumdur o bankrot olmağa. Biz bunu dəfələrlə müxtəlif nazirlərin, yəni vəzifədə olan zaman onların biznesinin inkişafının və müxtəlif vəzifə sahiblərinin, icra hakimiyyəti başçılarının, prokurorların, digərlərinin, yəni bu fərqi yoxdur. Mənim heç kəs qarşı şəxsi qərəzliyim yoxdur, ancaq proses belədir də. Əgər biznes normal inkişaf etmirsə, biznes araşdırması yoxdursa, risk qiymətləndirilməsi yoxdursa, İstənilən bir sahə, istənilən yəni perspektivi inkişaf ola biləcək bir sahə mütləq bankrot olacaq. Çünki o, məmur sahibkarlığının resurslarına arxalanır. Çünki o, dövlətin resurslarına arxalanır. Bir sözlə, dövlət vəzifəsində çalışanların demək olar ki, hamısı, mütləq əksəriyyəti, dövlət resurslarının şəxsi resursları kimi istifadə edir. Belə olan şəraitdə, təbii ki, biznesdə olmaz, biznes çevrəsi də genişlənə bilməz. Dırnaq arası deyək ki, bir müxtəlif PR kampaniyaları ilə iqtisadiyyatı idarə etmək olmaz. Mən hesab edirəm ki, iqtisadi, sosial siyasətə cavab olan şəxslər, digər qurumlar bunun üzərində çox ciddi düşünməlidirlər. İctimai müzakirələr genişlənməlidir və Azərbaycan mövcud durumdan necə çıxmalıdır. Bu müzakirələr təkcə dövlətin, deyək ki, hakimiyyətin hər hansı bir qurumlarının işi deyil. Bu, ictimai müzakirələrdir. Bunlar davam olunmalıdır və hesab edirəm ki, məmur sahibkarlığına nəhayət son qoyulmalıdır. Bu son qoyulmasa, insarçılıq təbii ki, davam etsə, bizim sonumuz heç də yaxşı görünmür. Təbii ki, əhali daha da kasıblayacaq, qiymət daha da artacaq və belə iqtisadi fəaliyyət aşağı düşəcək və ölkədən gedənlərin və deyək ki, gənclərin axını, bilik axını, beyin axını daha da inkişaf edəcək və biz yenə də geridə qalacaq, hansısa ölkələrin quyruğunda biz getməyə məcbur olacaq. Çünki bazarlarda, marketlərdə biz aldığımız məhsulların mütləq əksəriyyəti 70-80% xarici ölkələrin istehsalında. Onun təkcə bunu görüb, o dinamikaya baxmış olsaq, biz görərik ki, bizim Azərbaycanda vəziyyət heç də dinamika bizim xeyrimizə deyil. Çox sağ olun, Nazim Əmim, təşəkkür edirəm. Sizə təşəkkürlər, sağ olun.